Salam dəyərli müəllimlər. Biz hal-hazırda sizinlə məktəbə qədər təhsil proqramı hazırlığına davam edirik və bizim növbəti mövzumuz olacaq məktəbə qədər təhsilin məzmununu müəyyənləşdirən didaktik prinsiplər. Biz təhsil proqramımızın körpələrin, uşaqların təlim tərbiyəsində tətbiq olunan təhsil proqrama verilmiş prinsiplərdən danışacaq ki, hansı normalar, hansı standartlar, hansı prinsiplər qoyulub bu təhsilin məzmununa. Demək, məktəbə qədər təhsilin məzmununun didaktik prinsipləri bunlardır. Nəticə yönümlülük, uşaq yönümlülük, şəxsiyyət yönümlülük, inkişaf yönümlülük, tələb yönümlülük, varislik, İnteqrativlik, Azərbaycançılıq və dünyəvilik. Bunlardan birinci baxaq, nəticə yönümlülük. Adından bəlli olduğu kimi nəticə yönümlülük, nəzərdə tutulan təlim nailiyyətlərinin, yəni sondakı nailiyyətlərin əvvəlcədən müəyyən olmuş nəticələr əsasında qurulmasıdır. Bunu necə başa düşməliyik, müəllim? Bunu sonda əldə olunacaq məqsədlər, sonda əldə olunacaq hədəflərin qabaqcadan o prosesə başlamamışdan əvvəl əlimizdə olması deməkdir. Məsəl üçün, müəllim dərs ilinə başlayan zaman onun bir proqramı olur. Buna təhsildə illik planlaşdırma deyilir. İllik planlaşdırmada olur mövzular, bölmələr, hər mövzuya verilmiş saatların miqdarı və təqvimə əsasən müəllim həmin mövzuları il boyu dərs günlərinə bölür. Və orada təlim nailiyyətləri olur. Hansı təlim nailiyyətləri? İlin sonunda əldə olunacaq. Yəni, bu ilin sonunda uşaq hansı nailiyyətləri əldə eləməlidirsə, il bitəndə şagird, uşaq bu siyahıdakı nailiyyətləri əldə eləməlidir. Bunu bacarmalıdır, onu izah etməlidir, bunu müəyyənləşdirməlidir, bunu seçməlidir kimi bacarıqlar olur ki, onu ilin sonunda artıq formalaşdırıb qurtarırıq. Bax, ilin əvvəlindən, hələ dərs ili başlamamışdan əvvəl o nailiyyətlərin bizim əlimizdə olması bizim işimizin nəticə yönümlülük, yəni nəticəyə istiqamətlənmiş, nəticəyə fokuslanmış bir fəaliyyət olacağına nümunədir. Yəni, biz il boyu tədrisi özümüzün əhvalımızın necə istəməsi, ürəyimizin necə istəməsi kimi keçmə bir hüququmuz yoxdur. Sondakı nəticələrə uyğun dərs ilini qurmalıyıq ki, o hədəflərə çataq, formalaşdırılmalı olan o bilik və bacarıqları formalaşdırmış olaq. Bu, nəticə yönümlülük prinsipidir. Və yaxud da ki, bir dərsi nəzərdə tutaq. Biz bilirik ki, dərsə girməmişdən əvvəl, dərs prosesi başlamamışdan əvvəl ki, biz dərsin sonunda nələri əldə eləməliyik? Yəni, tutaq ki, məsələn, ixtiyari bir nümunə verirəm. Bu dərsin sonunda uşaq salamlaşma qaydalarını, etik davranış qaydasını öyrənmiş olacaq. Və yaxud da ki, bu dərsin sonunda sağlam həyat tərzinə aid idman, gimnastikanı öyrənmiş olacaq və s. nümunələr. Və biz həmin dərsi qabaqcadan planlaşdırırıq. Nəyə əsasən planlaşdırırıq? Sonda əldə edəcəyimiz nəticələr var. Ha, məqsəd, hədəf ki, nəyi öyrətməliydik? Etik davranışı, nəyi öyrətməliydik? Gimnastikanı, nəyi öyrətməliydik? Sağlam qidanı və s. Nə öyrətməlidir şəkil çəkməyi? Bax, o sondakı hədəfi götürürük əlimizə, dərsimizi o hədəfi reallaşdırmaq uğrunda qururuq. Elə bir metodlar, elə bir üsullar seçirik ki, dərsimizin bütün fəaliyyətlərinin məqsədi son məqsədə çatmaq olsun. Yəni, dərsin sonunda əldə eləyəcəyimiz o nəticəni əldə eləyə bilmək üçün dərsi ona uyğun qururuq. Bax, bu prinsip nəticə yönümlülük prinsipidir. Yəni, bizim fəaliyyətimiz nəticəyə yönəlib. Son nəticə. Zindan, eyni zindana vururuq. Bütün fəaliyyət, iş üsulları, iş formaları, resurslar, praktiklər, qruplar, fərdi işlər, oyun güşələri, təlim güşələri, kitab güşələri. Yəni, siz dərs boyu gördüyünüz, görəcəyiniz işlərin hamısı son nəticəyə fokuslanıb. Onu əldə eləmək üçün fəaliyyət göstərirsiniz. O nəticəni əldə eləmək üçün çaba göstərirsiniz. O nəticəni əldə eləmək üçün
Həmin nəticəyə uyğun dərsin strategiyalarını qurursunuz. Bax, nəticə yönlülük prinsipi bundan ibarətdir, dostlar. Sonra ikinci prinsipimiz gəlir bizim uşaq yönümlülük prinsipi. Təlim-tərbiyə prosesinin bilavasitə uşağın meyil və marağının, təhsil tələbatlarının ödənilməsinə, istedad potensialının reallaşdırılmasına və inkişafına yönəlməsi. Yəni, yəqin ki, bu sözü çox eşitmişsiniz. Müasir təlimdə şagird dərsin ağasıdır. Bax, bu söz hal-hazırda dediyimiz uşaq yönümlülük prinsipinin loru dili deyilişidir. Yəni, dərsi elə qurmalıyıq ki, uşağın marağına uyğun olsun. Dərsimizi elə qurmalıyıq ki, onun meyli, onun mənafeyi, onun potensial qabiliyyətləri, onun hobbiləri, onun bacarıqları, Gardner nəzəriyyəsindəki zəka tipi, bax, onlar hamısı nəzərə alınsın. Dərsi uşağın qavramasına uyğun qurmalıyıq. Bizim istədiyimiz kimi yox. Dərsi uşağın potensial imkanlarının inkişafına uyğun qurmalıyıq. Bizim istədiyimiz kimi yox. Bu, uşaq yönümlülük prinsipidir, dostlar. Bundan sonra gəlir şəxsiyyət yönümlülük prinsipi ki, uşaqlarda zəruri həyati bacarıqların və dəyərlərin formalaşdırılmasıdır. Qanunən şəxsiyyət yönümlülük prinsipinin açılışı təhsil alanlarda, yəni uşaqlarda idraki bacarıqların, ünsiyyət bacarıqlarının və psikomotor hərəki bacarıqlarının inkişafı ilə bərabər onlarda milli və ümumbəşəri dəyərlərin formalaşdırılması prosesidir. Bax, bu şəxsiyyət yönümlülük prinsipinin tərifidir. Məktəbə qədər təhsil pilləsində, təhsil prosesində, təlim-tərbiyə prosesində isə şagirdlərdə, uşaqlarda elə öz yaşlarına uyğun 1 yaşından 6 yaşına qədər hər bir mərhələdə 1-2 yaş, 2-3 yaş, 3-4 yaş və s. 6 yaşa qədər hər bir mərhələdə onların idrak səviyyəsinə uyğun idraki bacarıqları formalaşdırmağı nəzərdə tutur. Düşüncə qabiliyyəti təhlil etmək, seçmək, dəyərləndirmək, yaratmaq, təklif irəli sürmək, təsnif etmək, izah etmək kimi idraki bacarıqları formalaşdırmağı nəzərdə tutur. Ünsiyyət bacarıqları, biz keçən dərs sizinlə bol-bol danışmışdıq. Etik davranış qaydalarından, ünsiyyət bacarıqlarından, salamlaşma, sağollaşma, təşəkkür qaydaları, emosional bacarıqlar, ətraf mühitlə, sosial mühitlə, insanlarla əlaqədə, kontakta olanda qaydaları. Bax, bunlar emosional bacarıqlardır ki, şəxsiyyət yönümlülük prinsipinin tərkibində bu da tələb olunur ki, şagirdə emosional bacarıqlarda formalaşdır. Bir də şəxsiyyət yönümlülüyün üçüncü istiqaməti psikomotor bacarıqlardır. Psikomotor, yəni hərəki, biz danışmışdıq kiçik motorika, böyük motorika, sensor hərəkətləri. Bax, bunlar şagirdlərin, uşaqların bildiyini hərəki bacarığa çevirmə qabiliyyətidir. Şəxsiyyət nə zaman yetişir? Nə zaman fərd şəxsiyyətə çevrilir? Onun idrakı da sağlam inkişaf eləmiş olur, emosional qabiliyyətləri də sağlam inkişaf eləmiş olur, eyni zamanda psixomotor bacarıqları da inkişaf eləmiş olur. Bu zaman şəxsiyyət tam şəkildə inkişaf eləyir. Eyni zamanda milli dəyərlərimiz, Azərbaycançılığımız, himnimiz, gerbimiz, vətənimiz, sərhədlərimiz, dəyərlərimiz, adətənəmiz, bax, bunları aşılamaq lazımdır uşağa. Eyni zamanda dünyəvi dəyərləri, bəşəriyyət üçün önəmli olan, vacib olan bir sıra dəyərləri uşaqlarda formalaşdırmaq şəxsiyyət yönümlülük prinsipi daxilində reallaşır. Sonra gəlir növbəti prinsipimiz inkişaf yönümlülük prinsipi, dostlar. İnkişaf yönümlülük prinsipi ilə adından da bəllidir. İnkişaf etdirmək uşaqları. Uşaqların idrak fəallığının, təhsil nailiyyətlərinin davamlı təhlili və qiymətləndirilməsi yolu ilə onların bilik, bacarıq və vərdişlərin inkişafını təmin eləmək. Yəni, bizdən istədikləri odur ki, ay müəllim, uşaqların inkişafını nəzarətdə saxla. Kortəbii şəkildə hər gün onlara təlimi, dərsi keçmək lazım deyil. Biz hər gün o, hər bir şagirdin, hər bir uşağın nailiyyətini, fəaliyyətini, irəliləyişini, geriləyişini nəzərdə saxlamalıyıq, müşahidə eləməliyik, qeydlər aparmalıyıq, onun üzərində işləməliyik. Bir qrupda potensiallı şagirdlər də olur, zəif şagirdlər də olur, uşaqlar da olur, eyni zamanda orta səviyyəli uşaqlar da olur. İnkişaf yönümlülük prinsipi bizdən tələb eləyir ki, onların hər birini inkişaf etdirməyə fokuslan. Müəllim, potensiallı uşaqları özlərindən daha da yuxarı fokusla inkişaf elətdir.
onlara elə tapşırıq verir ki, daha da inkişaf eləsinlər. Zəiflərlə işləyən zaman onların potensial qabiliyyətlərinə nəzərə al ki, onlar da təlimdən kənarda qalmasın. Onlar da zəifdən başlayaraq yuxarı doğru inkişaf eləməyə başlasınlar. Bax, bu inkişaf yönlük prinsipinin mahiyyətindən ibarətdir. Yəni, durmadan uşaqların bilik və bacarığını inkişaf elətdir. Fərqi yoxdur, yüksək potensial, zəif, orta, hər birini özünə uyğun dərs quraraq, hər birini olduğu yerdən bir pillə yuxarıya çatdırmaq naminə hər şey eləmək lazımdır. Bu, inkişaf yönlük prinsipidir. Sonra var bizim tələb yönlük prinsipimiz. Yəni, uşaqların inkişafı ilə bağlı təhsil proqramlarının məzmununda fərdin, cəmiyyətin və dövlətin dəyişən tələblərinin nəzərə alınmasıdır. Bax, fərdin tələbi, yəni uşağın şəxsiyyət kimi tələbləri nələrdir? O nəzərə alınmalıdır dərsdə. Eyni zamanda cəmiyyətin tələbləri nəzərə alınmalıdır və dövlətin tələbləri nəzərə alınmalıdır. Yəni, 21-ci əsrdə bir uşaq yetişdirmək, şəxsiyyət yetişdirmək məqsədini qarşımıza qoyaraq, hal-hazırda bu əsrin, kosmos əsrinin tələbləri nəzərə alaraq, müasir, innovativ yeniliklər, innovasiyalar, yeni kəşflər, təfəkkürün və düşüncənin tam fərqli bir istiqamətə getdiyi bir əsrdə, 21-ci əsrdə, həmin əsrin tələblərinə uyğun uşaq yetişdirir bizdə, bizə. Yəni, eyni zamanda dövlətin tələblərini nəzərə almalıyıq ki, dövlət bizə hansı şərtləri qoyur, uşaqları hansı istiqamətdə inkişaf elətdirməliyik, dönəmin tələbləri nələrdir, hal-hazırda nəyə ehtiyac var, hansı istiqamətin güclü inkişafına ehtiyac var, eyni zamanda da fərdin özünün tələblərini nəzərə alaraq biz iş sistemimizi, təlim, tərbiyəmizi, proqramımızı qurmalıyıq. Məktəbə qədər təhsil proqramının növbəti bir prinsipi varislik prinsipidir. Yəni, varislik nədir? Müəyyən edilmiş yaş qrupları üzrə tətbiq edilən təhsil proqramlarının məzmun və mahiyyət etibarilə bir-birini tamamlaması, təhsil proqramlarının bir-birini tamamlaması. Ümumtəhsil sistemində varislik ibtidai, ümumorta və tam orta təhsil. Yəni, 1-ci, 4-cü siniflər, 5-ci, 9-cu siniflər və 10-cu, 11-ci siniflərin bir-birinin ardıcıl şəkildə təhsili davam etdirməsi varislik prinsipi idi. Məktəbə qədər təhsil proqramında isə 1-2 yaşlı uşaqlar, sonra 2-3 yaşlılar, sonra 3-4, 4-5, 5-6 yaşlı uşaqların təhsil proqramlarının mahiyyətinin, məzmununun, eyni zamanda orada öyrədiləcək bilik və bacarıqların varislik prinsipi ilə ardıcıl şəkildə bir-birinin məzmun ardıcıllığını tamamlayaraq təmin olunması gərəkdiyini nəzərdə tutur. Varislik, yaş qruplarını bir-birinin ardıcıl şəkildə tətbiq olunması. Sonra növbəti bir prinsipimiz inteqrativdir. Təlimin, məzmun komponentlərinin əlaqələndirilməsi. Ümumiyyətlə, dostlar, inteqrasiya sözünün mənası, hərfi mənası bütövləşmə, uyğunlaşma, yaxınlaşma deməkdir. Yəqin ki, siz çox eşidibsiniz son zamanlarda Avropaya inteqrasiya eləyirik, dünyaya inteqrasiya eləyirik, bizim təhsilimiz dünya təhsilinə inteqrasiya eləyir və s. Və yaxud mədəniyyətimiz, iqtisadiyyatımız Avropaya inteqrasiya eləyir. Yəni, Avropa ilə bütövləşirik, Avropa ilə yaxınlaşırıq, Avropa ilə bir-birimizi tamamlayırıq. İnteqrasiya budur. İnteqrasiyanın müxtəlif növləri, səviyyələri olur müəllimlər. İnteqrasiya var, eyni fən daxilində inteqrasiya. Buna fən daxili deyirlər. İnteqrasiya var, müxtəlif fənlər arasında olan bu fənlər arasıdır. Bir də inteqrasiyanın ən yüksək səviyyəsi fənnüstü inteqrasiyadır ki, bu həyatla əlaqələndirməkdir dərslərimizi. Eyni zamanda bunun adı transfən inteqrasiyadır. Təlimdə ən yüksək inteqrasiya, ən yüksək əlaqələndirmə fənnüstü əlaqələndirmədir. Çünki bu artıq uşaqların dərsdə öyrəndiklərinin normal, real həyatda tətbiq etdiyi bacarıqlara çevrilməsini nəzərdə tutur.
Məsəl üçün, biz uşağa dərsdə bitkiləri necə əkib ona qulluq eləməyə öyrədirik. O gedib öz həyatında, ailəsində, həyat yanı sahədə bunu bacarırsa etməyi. Demək, biz o dərsdə fənnüstü inteqrasiyanı həyata keçirmişik. Yəni, fənni həyatla əlaqələndirmişik. Və yaxud başqa bir nümunə gətirək inteqrasiyaya əlaqələndirməyə. Tutaq ki, idman dərsidir. İdman dərsi deyərkən məktəbə qədər təhsildə fiziki bacarıqların inkişafı. Burada biz musiqi ilə, yəni məsəl üçün siz ritmik gimnastika uşaqlara öyrədə bilərsiniz. Orada musiqi sədaları altında gimnastika edirsinizsə, siz musiqi fənnini idman, fiziki tərbiyə fənni ilə əlaqələndirmiş olursunuz. Bu, musiqinin idmana inteqrasiyasıdır. Bu, fənlər arası, yəni iki və daha çox fənnin bir-biri ilə əlaqələndirməsini nəzərdə tutur. Və yaxud da ki, bədii yaradıcılıq dərsində siz uşaqlara şeir danışmağı öyrədirsiniz. Eyni zamanda həmin şeirdə təsvir olunan təbiət mənzərəsini çəkməyi öyrədirsiniz uşaqlara. Şeirlə, ədəbiyyatla, bədii yaradıcılıqla incəsənəti əlaqələndirmək. Bax, bunlar inteqrasiya adlanır. Təhsildə inteqrasiya çox vacibdir müəllimlər. Çünki inteqrasiya şagirdlərdə, uşaqlarda, yaşından asılı olmayaraq hər bir insanda qavramanı yüksəldir. Bilgilərin bütün dünya üçün eyni olduğu təfəkkürünü formalaşdırır. Fənlərin bütün dünya üçün bütöv eyni dünyamızın eyni hissələrini öyrəndiyimiz təfəkkürünü formalaşdırır. Yəni, əgər uşaqlar deyirsə ki, idman dərsində, fiziki tərbiyə dərsində, digər hesablama dərslərində, incəsənət dərsində fərqi yoxdur. Müəllim, biz bunu öyrənmişdik, o bir fəndə, digər bir dərsdə deyirsə, demək, inteqrasiyanı sağlam şəkildə eləmişsiniz. Çünki inteqrasiya eyni mövzuların, eyni məzmunun, eyni məlumatların müxtəlif fənlərdə verilməsini nəzərdə tutur. Yəni, fənləri bir-biri ilə əlaqələndirmək, eyni zamanda həyati bacarıqları sinifdə, dərsdə öyrətmək fənnüstü inteqrasiyadır. Sonra növbəti bir prinsipimiz azərbaycançılıqdır. Burada adından bəllidir. Azərbaycanlı olduğumuz, milli kimliyimiz, milli heysiyyatımız, dəyərlərimiz, rəmzlərimiz, hər şeyimiz, Azərbaycanımıza aid olan hər şeyi onlara aşılamaqdır. Vətənpərvərlik ruhunda uşaq yetişdirmək, uşaq tərbiyələmək, fəal vətəndaş mövqeyi formalaşdırmaq, Azərbaycanın milli dəyərlərinə hörmət, xalqımızın tarixinə, mədəniyyətinə, dilinə, dininə, tarixi keçmişinə, ərazisinə, sərhədlərinə, adət-ənənələrinə hörmət hissi aşılamağı nəzərdə tutur. Yəni, azərbaycançılıq prinsipi deyir ki, ay müəllim, tam bir vətənpərvər, fəal vətənpərvər bir şəxsiyyət yetişdir. Onun mahiyyəti bundan ibarətdir. Sonra var dünyəvilik, dünyaya aid olma, dünya ilə bağlı olma, dini olmama, dinlə əlaqəsi olmama nəzərdə tutulur burada. Yəni, loru dildə belə izah edeyim onu sizə. Xurafata allanmama, mövhumatçı olmama, müasir düşüncəli olma, dünyəvi dəyərləri tanıma, dinini də bilməlidir, dilini də super səviyyədə bilməlidir, azərbaycançılığı da, vətənpərvərliyi də. Lakin dünya görüşdü uşaqlar böyüdün, deyir bu təhsil bizə. Dünyadan xəbərləri olsun, hər şeydən bilsinlər. Belə müəllimlər, məktəbə qədər təhsilin məzmununu müəyyənləşdirən didaktik prinsiplər haqqında bu qədər. Toparlasaq biz hər bir 9 prinsipin hər biri barəsində danışdıq. Əsas məsələ bunların mahiyyətini anlamaqdır və testlərdə hansı formatda düşəcəyini bilməkdir. Məsəl üçün, azərbaycançılıq prinsipi daxilində suallar yalnız vətənpərvərliklə bağlı, vətənini sevməklə, tarixini, keçmişini bilməklə bağlı düşə bilər. Bunu bilirsiniz. İnteqrativliklə bağlı suallar əlaqələndirməklə düşəcək. Müxtəlif fənləri əlaqələndirmək, müxtəlif mövzuları əlaqələndirmək, dərsi həyatla əlaqələndirmək, yəni dərsdə öyrənənləri həyatda tətbiqini nəzərdə tutacaq.
Şəxsiyyət yönümlük prinsipi uşaqları şəxsiyyət kimi yetişdirməkdən danışacaq. Şəxsiyyət kimi idi? Həm idraki, həm ünsiyyəti, həm də hərəki qabiliyyətləri kompleks şəkildə inkişaf edən, eyni zamanda milli dəyərləri bilən, ümumbəşəri dəyərləri bilən bir insan şəxsiyyəti idi. Varislik prinsipi də yaş qruplarını ardıcıl şəkildə nəzərə alaraq məzmunu ardıcıl öyrətməyi nəzərdə tutur. Yəni, 2 yaşında daha çətin proqram, 3 yaşında nisbətən asan proqram öyrətmək yox. Daha asanını öncə, sonra mürəkkəbləşdikcə yuxarı yaş qruplarına keçməyi nəzərdə tutur. Və s. Yəni, bunu kimi testlər, situasiyalar düşəndə siz avtomatik yadınıza salırsınız hansı prinsipin tərifi necə idi və o tərifin mahiyyəti, izahı nədən ibarət idi. Bu formada dərslərimizi, prinsiplərimizi gözəl situativ testlərdən çıxara biləcək. Hələlik bu qədər. Dərsimizin izahı sizə anlayışlı oldusa, sizin üçün anlamağa rahat oldusa, bəyənib abunə ola bilərsiniz. Sizə iyi, gözəl oxuma saatları diləyirəm.